Bütün dünya Bakı bulvarında, Dənizkənarı Milli Parkda ənənəvi keçirilən Global Village Festivalı bu il bu şüarla baş tutub. Dünyanın müxtəlif ölkələrindən olan gənclər dostluq ab-havasını yaratmaq və dünyanın rəngarəng və unikal olduğunu göstərmək üçün Bakıda bir araya gəliblər. Festivalda müxtəlif ölkələrin musiqisi, rəqsləri, incəsənət və adət-ənənələri nümayiş etdirilib. 30-dan çox ölkədən olan gənclər yalnız mədəni anlaşma və tolerant münasibət vasitəsilə planetdə birlik və harmoniya əldə edilə biləcəyini göstərməyə çalışıblar. Azərbaycana fərqli mədəniyyəti kəşf etmək üçün gəlmişəm. Mədəniyyət və adət-ənənələriniz fərqlidir. Burada müxtəlif ölkələrdən olan insanlarla ünsiyyət qurmaq imkanım olub və beləliklə də ingilis dilimi də inkişaf etdirə bilmişəm. Buraya Bakü'ye bir projeye geldim yaklaşık bir aylık. Burada bir 40 gün kadar 30-20 çocuklar için yardım edeceğiz ISEC kapsamında. Burada olmaktan çok mutluyum, kardeş ülkede olmaktan çok mutluyum. Burada sanki buralıymışım gibi bir his görüyorum. Hiçbir yabancılık çekmiyorum. Her şey çok güzel, her şey çok güzel gidiyor.